Keçirilən əməliyyat axtarış tədbiri nəticəsində həmin əməliyyat öyrətməkdə şübhəli bilinən, daha öncə də məhkum həyatı yaşamış Səyyad Həmidov yaxalanıb. Araşdırma zamanı onun aptekdən və bir neçə gün öncə 3 mağazadan uğurluq etdiyi müəyyən olunub. Həmin şəxs ifadəsində törətdiyi əməli etiraf edib. İzləyirdim bir gün, iki gün sonra, axşam da girirdim dükkana, heç kim olmayanda açırdım. Kontur, pul, sigaret götürürdüm. Çıxıb gəlirdim. Axırıncı dəfə aptekə girdim, qapısını sındırdım. Nə qədər kassada pul var idi, götürdüm hamısını, çıxdım. Üstündən bir müddət keçmişdi, polislər gəldilər, məni tutdular. Məhkəmənin qərarı ilə Səyyad Həmidovun barəsində həbs qəti imkan tədbiri seçilib. İlqar Mustafayev, Gizab Abdurrahmanov, Dünya TV.